Hüseyin dünyaya gelen nadir insanlardan biridir. Onun seçilmesine sebep dərisinin, saçlarının ve gözlerinin renginin fərqli olmasıdır. Belə insanlar albinoslar adlanır. Bu sözün mənası isə latın dilindən ağ deməkdir. Albinoslar qeyri-adi insanlardır. Onların sayı çox olmasa da leksikonumuza termin olarak albinizm kimi düşüb. Albinizm doğulduğu andan dəridə dəri rənginin yaradan pigmentin olmamasıdır. Lakin mütəxəssislər albinizmi xəstəlik saymırlar. Sadəcə olaraq albinizmə gətirən səbəb orqanizmdə melanin yaradan melansitlərin demək olar ki, yoxluğudur. Albinizm haqqında hələ qədim Romada və Yunanistanda məlumatlı idilər. Alimlərin araşdırmalarına görə, Avropada hər 20 min insandan biri ağ dərli, ağ saçlı, qırmızı gözlü albinoslardır. Dünyada isə hər 17 min insandan biri albinosdur. Ən çox albinos isə Nigeriyadadır. Burada hər 3 min adamdan biri albinosdur. Alimlər onu deyirlər ki, albinizm irsidir və müalicəsi yoxdur. Albinosların nə üçün dünyaya gəlmələrini heç kim dəqiq izah etmir. Amma bəzi mülahizələrə görə bu, gendə meydana gələn mutasiya ilə bağlıdır. Albinoslar digər normal insanlardan yalnız rənglərinə görə fərqlənmirlər. Onlarda görmə qabiliyyəti zəyif, işığa həssaslıq yüksək olur və dəri xərçəngliyinə meyillidirlər. Sağlamlıq, intellekt və yaşam müddətinə görə adi insanlardan seçilmirlər. Hüseynin 19 yaşı var. O bu fərqlilikdən narahat deyil. Albinizm ona babasından keçib. Mütəxəssislər deyirlər ki, əgər nəsildə kimdəsə albinizm varsa, 50-60 ildən sonra mütləq özünü göstərəcək. Mənim babam gil 5 qardaş olublar. Böyük babam mənim kimi olubdu. Babam axırıncı qardaşı bizə mənim kimi olubdu. 50 ildən sonra mən dünyaya gəlmişim, yarım əsrdən sonra. Heç bilmem, elə adi hisslər keçirdir, amma biraz şəhər yerində belə çətinlik çəkirəm insanlara baxış. Yəni, fərqli gözlə yanaşırlar mənə, fərqli baxırlar. Sizdə kipri qarı olduğuna görə gözünüzə kölgə salır, günəş keçmir gözünüzə. Mən də ağ olduğu üçün həm də bizim gözümüz albinos sayılır, fosfor. Günəşə qarşı həssasdır. Amma belə günəş olmayanda belə gecə vaxtı biz yaxşı görürük belə bizim kimi insanlar. Yəni, mən dərim günə çıxanda qaralmır, yanır, qızarır. Yox, çəkinmirəm, Allah qurbanım, Allah necə yaradıb, səhəldə məsləhətdir. Hüseyin mömindir. Artıq 5 ildir ki, müsəlman qaydalarına riayət edir. Namaz qılır, hər gün Quran oxuyur. Ərəb dilini mükəmməl bilən Hüseyin gələcəkdə ali təhsilini İslam Üniversitetində almaq istəyir. Bismillahirrahmanirrahim. يسبح لله ما في السماوات وما في الأرض وما في الأرض الذي بعث في الأميين رسولا منهم. Mən Hüseyin'i ilk defa görəndə diqqətimi daha çox gözlərinin rəngi çəkdi. Hüseyin deyir ki, gecələr mükəmməl görür, gündüzlər açıq havada isə gözləri sulanır. O da maraqlıdır ki, Hüseyinin gözlərinin rəngi geyiminə uyğun olaraq dəyişir. Bunu biləndə heyrətimi gizlədə bilmədim və ondan xahiş etdim ki, geyimini dəyişsin. Ancaq 30 dəqiqə gözləmək lazım gəldi. Əlavə olaraq deyim ki, albinizm nəinki insanlar, həm də heyvanlar arasında rast gəlinir. Alimlərin araşdırmalarına görə 10 min heyvandan biri albinosdur. Albinos quşların qanadları çox nazik olur və günəşə qarşı həssaslıq onlarda yüksəkdir. Heyvanlar arasında albinoslar təklənmiş olurlar. Məsələn, pinqvinlər arasında albinos peyda olanda onu sürüdən qovurlar. Qovulmuş pinqvin özünə tay tapa bilir. Bəzi ölkələrdə albinoslar aşkar əlçəkliyə məruz qalır. Məsələn, Tanzaniyada albinosları dini mərasimlər üçün harada olmalarını istəyirlər. Bilirlər ki, onların daxili orqanları müəyyən xəstəliklərin qarşısını almasına və cadugərlik qanunlarına.